Tanrı möhlət verə, qismətim ola. Qayıdam yenə də çıxam dağlara, əllərimi qoyub daşının üstə. Bir ürək dolusu baxam dağlara. Bu könlüm taxtından enən şah kimi, görən saxlayırmı sular şəklimi? Təklənib döyülən bir uşaq kimi. Gözümün yaşını sıxam dağlara görən nə yazılıbdı alnıma yazan dağlara yazmağa alnımdan pozan bir bulaq üstündə qəbrimi qazam qarışan dağlara axan dağlara Qacıl rayonu Azərbaycan Respublikasının cənub-qərbində dağlıq ərazidə yerləşir. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocalı Zəngərdən Qubadlı rayonları Qərbdən isə Ermənistan Respublikası ilə həmsərhəddir. Dünyada ən nadir ağac sayılan qırmızı dənir ağacı meşələri, çoxlu mineral suları, civə və qızıl, dənir müxtəlif rəngli mərmər yataqları. Həttindən çox dərman bitkiləri vardır. 1992-ci il xalqımızın tarixinə ən ağrılı il kimi daxil olub. Dağlar qonluğunda yerləşərək öz gözəlliyi ilə aləmə meydan oxuyan Hər daşında bir sirr yatan Laçın Erməni işğalçıları tərəfindən dağıdılıb. Sərvətə talan olunaraq Ermənistan'a daşındı. Mədəniyyət ocaqlarımız, tarixi memarlıq abidələrimizə od vuruldu. Dağlar gözəli Laçın Erməni daşnaqlarının ayaqları altında enəldəyir. Laçanlılar isə ölkənin müxtəlif ərazilərində köçkün vəziyyətində yaşayırlar. Laçanlılar dövlətimiz və soydaşlarımız tərəfindən nə qədər qayğı və diqqət göstərilməsinə baxmayaraq, onlar yurt təsirəti ilə tırpınırlar. Öncə başçısı İlham Əliyevin bu istiqamətdə apardığı siyasət deməyə əsas verir ki, torpaqlarımızı işğaldan azad edəcəyi 1 milyondan artıq qaçqın köçkünümüz, o cümlədən laçinluların öz yurdlarına qayıdacaqları gün uzaqda deyil.